Bakı və Şamaxıda bələdiyyə sədrləri, icra nümayəndəsi və restoran direktoru cərimələnib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Bildirilib ki, iyunun 5-də Bakı şəhəri və Şamaxı rayonu ərazilərində Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı sənaye və məişət tullantılarının qalaqlanması və yandırılması zamanı ətraf mühitin mühafizəsi tədbirlərinə əməl edilməməsi, məişət tullantılarının tutulmadan kənar yerlərə atılması, içməli məişət texniki və tullantı sularının kənara, küçələrə, rabitə və enerji kommunikasiya şəbəkələrinə təyinatsız axıdılması faktları aşkar olunub. İnzibati xətalar məcəlləsinin 271-ci sənaye və məişət tullantılarının qalaqlanması və yandırılması zamanı ətraf mühitin mühafizəsi tələblərinə əməl edilməməsi, 263.3-cü məişət tullantılarının tutulmalarından urnalardan kənar yerlərə atılması və 262.2.3-cü məişət tullantılarının atılması, tullantı sularının kənara, çöllərə, küçələrə, rabitə və enerji kommunikasiya şəbəkələrinə təyinatsız axıdılması, maddələrin tələblərinin pozulmasına görə Bakı şəhəri Suraxanı rayonunda Zığ qəsəbəsinin icra nümayəndəsi, Şamaxı rayonunda Sabir, Yəhəli mədrəsə və Şəhriyar qəsəbələrinin bələdiyyə sədrləri Şərədil kənd ərazisində Sərin Meşə adlanan restoranın direktoru, Avaxlı kəndində bir neçə vəzifəli, Sabir qəsəbəsində iki fiziki şəxs barəsində inzibati tənbeh tədbiri tətbiq olunub. Bu istiqamətdə tədbirlər davam etdirilir.